Əziz və hörmətli yeni çağırışlar. Bu yaxında Sinqapurda təhsil təcrübə proqramında iştirak edərkən məktəblərdən birinin sloqanı diqqətimizi çəkdi. Sloqan belə idi: İradəsi olan qazanacaq. İradəsini inkişaf etdirən və bu prosesə töhfə verən hər kəsə salam olsun. Recently, we have been to the visits on Singapore for educational purposes, and we have seen that there was a very strong motto saying that those with willpower will win. So I would like to start our conversation with this important message that those with willpower will win. Greetings to all those with strong willpower. Yeni çağırışların bugünkü qonağı Sidney Universiteti, Nottinqem Universiteti və Pekin Normal Universitetinin professoru Kristofer Deydir. Dünyaşöhrətli elm xadimi, bir sıra mükafatlara layiq görülən və bir sıra kitabların müəllifi olan cənab Dey ilə məktəb liderliyi barəsində danışacağıq. So we will be talking about today school leadership with the gentleman by name Kristofer Dey, who appears to be the professor of the several universities, including Sidney and Pekin University. We will explore more the topic of the school leadership from his perspective. Cənab Dey, dəvətimizi qəbul etdiyiniz üçün sizə təşəkkürümüzü bildiririk. Sizinlə ünsiyyət bizim üçün böyük şərəfdir. Mr. Dey, thank you very much for accepting our invitation to talk with us. It's such a great pleasure and honor for us to host you today for this important conversation. Well, it's a pleasure to be here and thank you for your invitation. Çox sağ olun, mən də təşəkkür edirəm dəvətiniz üçün. Mənim üçün də böyük bir şərəfdir bu gün sizinlə burada çıxış etmək. Cənab Dey, icazənizlə suallarımıza keçid edək. Cənab Dey, gələcəkdəki Kristofer Dey, indiki siz haqqında nə deyəcək? By your permission, I would like to start with our first question, which is quite critical by nature. That what do you think would the future Kristofer Dey say about you now, like about today's Kristofer Dey? Well, not too much, I hope. But what the future Kristofer Dey might say relates to the present and the past Kristofer Dey's passion for teachers, passion for teaching, and passion for high quality learning in all schools. Düşünürəm ki, əslində gələcəkdə olan Kristofer Dey'in mənim bugünkü Kristofer Dey haqqında o qədər deyiləcək bir məlumatları olmayacaq. Amma onu demək istəyirəm ki, daha çox vurğunu o mənim məhz təhsilə verdiyim önəm, təhsillə bağlı faydalarım, yüksək təhsil keyfiyyətinə bağlı olan fikirlərimlə xatırlanacaq. I hope also that the future Kristofer Dey, if he's alive, will also perhaps say that the present and the past Kristofer Dey's work had integrity, was robust, and influenced people for the good. Və ümid edirəm ki, həmən bu gələcəkdə olan Kristofer Dey şəxs o vaxtda da yəni sağ olacaq və ümid edirəm ki, o mənim haqqımda bunları deyəcək ki, bugünkü Kristofer Dey təhsil sahəsində davamlı olaraq diqqətini ayırmışdı və eyni zamanda təhsil sahəsində çox mötəbər araşdırmalar aparmışdı və bu istiqamətdə təhsil işçilərinə təsir göstərmişdi. Möhtəşəm. Elə yeri gəlmişkən, cənab Dey, təhsildə təbliğ etdiyiniz əsas ideya nədir? That's wonderful to hear, Mr. Kristofer Dey. So, by the way, what is the main idea you promote in education? It's not a single idea. Of course, because as those of you who are tuning in to this interview will know, education is complex. Learning is complex. Teaching is also complex. So my main idea is that student learning is so important that it's necessary to be able to equip teachers not only with the knowledge necessary to teach, but also the influence necessary to teach well,
and to teach in a relevant way, and to ensure that the learning that is done by students, whether they're young students or older students, involves them, engages them, and stays with them. In a sense, it goes partly back to the very first comment that was made. Willpower, what was it? Willpower will win. It's actually more than willpower, but with willpower, winning will be possible. Əslində mən demək istəyirəm ki, bu təkcə bir ideyadan ibarət deyil. Yəni əslində mənim təhsil sahəsində təbliğ etdiyim məsələ yalnız bir ideya ilə məhdudlaşmır. Onu bildirmək istəyirəm ki, təhsil özü ümumiyyətlə fenomen olaraq, hadisə olaraq çox hərtərəfli bir hadisədir və çox çətin bir prosesdir. Yəni təhsilin özü, təlimlərin keçirilməsi və eyni zamanda tələbələrin öyrənilməsi özü bütövlükdə bir qəliz proses olaraq yadda qalır. Amma bir məsələni də vurğulamaq istəyirəm ki, tələbələrin öyrənməsinə olan vurğu çox vacibdir. Yəni biz eyni zamanda müəllimləri müəyyən biliklərlə yüklədikdə, onlara hansısa bir səriştələr qazandırdıqda bir məsələni də nəzərə almalıyıq ki, müəllimlər tədris prosesini elə şəkildə qurmalıdırlar ki, onlar tələbələrin həyatına təsir göstərə bilsinlər. Yəni, onların verdikləri biliklər təkcə auditoriya daxilində qalmasın. Ondan sonra da onların həyatlarında effektiv dəyişikliklər yaratmağa gətirib çıxarsın. Bu bir növ əvvəlcə qeyd etdiyimiz kommentlə üst-üstə düşür. Belə ki, yəni siz qeyd etdiniz ki, Singapurda olan səfər zamanı məşhur bir şuarla rastlaşmışdınız. Yəni, iradə qalib gələcək. Bəli, o doğrudan da elədir. Yəni, iradə olduğu təqdirdə qalibiyyət daha real görsənir. Although today we're talking about, you're asking me about leadership, school leadership, you will have noted that at least half of the main idea relates to teachers. And that much of my research and writing is about the connections between successful school leadership and successful classroom teachers. Əslində mən bir məsələni də vurğulamaq istəyirəm ki, yəni biz daha çox düzdür, bugün təhsil prosesində liderliyi haqqında danışırıq, amma mən onu demək istəyirəm ki, bütün bu konseptin demək olar ki, yarısı müəllimlərlə bağlı olan məsələdir və bütün araşdırmalarımın da təməlində dayanan prinsip ondan ibarətdir ki, məktəb idarəçiliyi ilə müəllimlərin effektiv fəaliyyəti arasında birbaşa müsbət əlaqə var. Elə yeri gəlmişkən, cənab Dey, sizin tədqiqatlarınızda uğurlu məktəblər ifadəsinə xüsusi yer verilir. Uğurlu məktəblərin ortaq xüsusiyyətləri nədir? Uğurlu məktəblər necə fərq yaradırlar? So, by the way, your research places special emphasis on the concept of successful schools. So, what are the common characteristics of a successful schools? How do successful schools make a difference? This is a big question. So I'll try to answer it in short order. First of all, successful schools are places of learning. This is an important word because learning can be of different kinds for different purposes with different focus. So I would know from my work and the work of my colleagues, I would know that a successful school is a learning school which has high expectations of its teachers and its students, and which focuses not only on the functional being how to pass tests in order to get a job, this is important, but also on other aspects of their future lives. Əslində mən onu bildirmək istəyirəm ki, bu sual özü mahiyyət etibarından çox böyük qəliz bir sualdır. Yəni bunu indi çalışacağım bir ardıcıllıqla cavablandırım. İlk öncə onu vurğulamaq istəyirəm ki, bu araşdırmanın təməlində dayanan məsələ öyrənmə məsələsidir. Yəni, öyrənmə özü bir element olaraq çox şaxəli bir elementdir. Yəni, bu özündə tələbələrin uğurlu öyrənməsini ehtiva edir. Yəni, söhbət burada biliyin qazandırılmasından getmir. Yəni, və yaxud da hansısa bir funksional xarakterli məktəbdən getmir. Yəni, funksional dediyimizdə
o məktəb nəzərdə tutulur ki, o məktəbdə keçirilən fənlər və yaxud da ki, təbliğ olunan elm məhz ona hesablanıb ki, tələbələr test versinlər və onun testin nəticəsində də gedib uğurlu bir iş əldə etsinlər. Xeyr, burada söhbət məhz məktəblərin öz tələbələrindən olan yüksək gözləntiləridir. Təkcə tələbələrdən deyil, eyni zamanda da müəllimlərin özündən də öyrənməklə, davamlı öyrənməklə bağlı olan yüksək gözləntisindən gedir. Much of the present research, as many of you will know from the media and from any publications you may have read, focuses on the difficulties of teaching, the difficulties of leading schools, the difficulties posed by changing policy, for example, by lack of resource, for example, by bad behavior of students, for example, by lack of engagement by students, for example, by, in many countries now, a short change in also recruitment of teachers, and indeed the difficulties of recruiting head teachers. Mine shows the other side of the coin. Əslində bir məsələni vurğulamaq istəyirəm ki, sizin əgər axtarış eləsəniz media sahəsində və yaxud da ki, hal-hazırda bu sahədə dərc olunmuş nəşrlərə baxsanız, görərsiniz ki, orada söhbət daha çox tədris prosesinin təşkili ilə bağlı məsələlərdə, məktəb idarəçiliyində və yaxud da ki, siyasətlərin qəbul edilməsi, siyasətlərin dəyişdirilməsində olan çətinliklərdən gedir. Bu çətinliklər hansı ki, resurs çatışmamazlığı ilə bağlı ola bilər, tələbələrin davranışı ilə bağlı olan bilən çətinliklər ola bilər. Eyni zamanda tələbələrlə məktəb arasında olan ünsiyyət çatışmamazlığı ilə bağlı olan çətinliklər ola bilər. Lakin mən onu bildirmək istəyirəm ki, mənim araşdırmam məsələyə digər prizmadan baxır. So, for example, recently my colleagues and I have completed research with teachers during the pandemic. We wanted to know how they felt, whether they wanted to leave teaching as a result of the difficulties experienced during the pandemic. We found, on the contrary, that most of these teachers wanted to stay, and there were various reasons they wanted to stay, but they included the quality of leadership in the school and the quality of relationships between the teachers in the school. Əslində mənim həmkarımla birlikdə apardığımız bir araşdırma var. Son dövrdə apardığımız bir araşdırmadır. Bu araşdırmanın mahiyyəti ondan ibarətdir ki, biz pandemiya dövründə müəllimlərin davranışlarını və müəllimlərin qərarlarını müəyyənləşdirmək istəyirdik ki, onlar nə dərəcədə pandemiyanın təsiri nəticəsində müəllimlik peşəsini buraxmaq istəyirlər. Və biz düşünürdük ki, müəllimlər bu istiqamətə daha çox, yəni ki, öz peşələrini buraxmaq istəyində olacaqlar. Lakin biz tamamilə əks bir mənzərə ilə qarşılaşdıq. Belə ki, müəllimlərin apardığımız araşdırma çərçivəsində müəllimlərin çoxu öz işində qalmaq istədiyini bildiriblər və bunun müxtəlif səbəbləri var. Əslində, ən aktual səbəblərdən biri məhz müəllimlərin birbaşa məktəbləri ilə olan əlaqəsi və həmən məktəbin yüksək liderlik keyfiyyəti, İkincisi isə müəllimlərin özlərinin arasında olan münasibətlərin yüksək keyfiyyəti olmuşdur. So you see, I've begun to answer your question about the characteristics of successful schools. One of the characteristics is harmonious relationships between staff and principal, between classroom teachers and students, and between schools and parents and their communities. And this is an important aspect of, if you like, good leadership in successful schools. You'll notice I also just talked about some research with colleagues during the pandemic. That research took place over a 2-year period. And so we were able to see in detail how, if you like, resilience was built, how relationships and capacity for learning was maintained during this difficult time. Əslində mən bir növ sizin sualınızı cavablandırdım. Yəni belə çıxır ki, ümumiyyətlə, yəni uğurlu
məktəb modelinin arxasında dayanan məsələ məhz hormonal şəkildə, yəni ahəngdar şəkildə qurulmuş münasibətlər sistemidir. Yəni istər müəllimlərlə məktəb rəhbərliyi arasında olsun, istər də müəllimlərlə şagirdlər arasında olsun və yaxud da ki, müəllim, şagird və eyni zamanda onların valideynləri və bütövlükdə icma arasında olan münasibətlər sistemi ilə bağlıdır. Bu, yaxşı liderlik məfhumunu bir növ açır. Eyni zamanda mən sizə son araşdırmamız haqqında danışdım, pandemiya dövründə, hansı ki 2 illik bir araşdırma idi və biz bu 2 illik araşdırma nəticəsində müəllimlərin davranışına bağlı daha böyük bir məlumatlar əldə etdik. Hansı məsələlərdə müəllimlər daha çox müqavimət göstərirlər və hansı məsələlərdə müəllimlər daha çox qalmaq istəyində olurlar. Və burada da gördük ki, əsas bütün bunların təməlində dayanan məsələ bir növ münasibətlər sistemidir. So what we found, let me just finish this one. Sorry. Really. No, it's all right. So that what we found when we produced a book based on the research was that the 3 characteristics of the teachers in those schools, all of whom wanted to stay in teaching, were courage, care, and resilience. Now, if I can just compare that with the training of teachers in many countries, whether it's in-service training or pre-service training, you don't see those words highlighted in the content of much of the training. Əslində bir məsələni vurğulamaq istəyirəm ki, biz bu araşdırma, son dövrdə apardığımız bu pandemiya dövründən bağlı araşdırmadan sonra bir kitab dərc etdik. Bu kitabda əsasən, yəni uğurlu məktəb modeli ilə bağlı, uğurlu müəllim modeli ilə bağlı 3 xüsusiyyəti qabartmışıq. Birincisi cəsarət, ikincisi qayğı, üçüncüsü isə müqavimət. Müqavimət dediyimizdə dayanıqlıq mənasında olan müqavimətdən söhbət gedir. Lakin qarşılaşdığımız mənzərə ondan ibarətdir ki, biz dünya ölkələrində müəllimlərin xidmətdən öncə və ya xidmət zamanı təlimlərində bu 3 aspektin heç birinin vurğulanmadığını görürük. Görürük ki, bu 3 məsələ heç bir təlimdə müəllimlər üçün istifadə olunmur. So we see that competence, subject knowledge, if you like, area knowledge, are very important aspects of teaching. But you can be competent and knowledgeable and still not communicate well with your students. Still not build a learning relationship with high expectations with your students. You need a number. This is why it's hard to use one word as the main idea. You have to use a cluster of words. One relates to the head, one relates to the heart, and one relates to the hand, the skill with which you teach or lead. Gördüyünüz kimi, yəni burada ümumiyyətlə, yəni prosesin özünü bir sözlə ifadə etmək kifayət qədər çətindir. Çünki biri var müəllimlərin öz səriştələri və yaxud da fənləri ilə bağlı olan biliklər. Bəli, bunlar doğrudan da yəni ki, vacib olan məsələlərdir, aspektlərdir. Müəllimlər səriştələri olmalıdırlar, müəllimlər öz fənləri ilə bağlı kifayət qədər biliklərə malik olmalıdırlar. Lakin bir şeyi unutmaq olmaz ki, yəni müəllim səriştəli ola bilər, müəllim öz fənni ilə bağlı bilikli ola bilər. Amma bu o demək deyil ki, həmən müəllim öz bilik və bacarıqlarını doğru şəkildə tələbələrə ötürəcək və yaxud da tələbələrin öyrənməsi üçün vacib olan öyrənmə mühitini yarada biləcək. Ona görə də bunu da unutmaq olmaz və biz burada səriştə, qabiliyyət, eyni zamanda bunların tələbələrə ötürülməsi məsələsində vurğulamalıyıq. Ona görə də mən burada bir söz istifadə eləməyin əleyhinəyəm. Daha çox klaster sözlərdən istifadə eləmək istəyirəm ki, klaster sözlər dedikdə, yəni baş, qəlb və əl. Yəni əl dediyimizdə söhbət olan biliklərin və səriştələrin ötürülməsindən gedir. So in this century, we should not be talking about teachers and we should not be talking about leaders. We should be talking about good teachers,
and good leaders in order to lead successful schools. There's too much research still about teachers, not so much research about good teachers and what makes a good teacher, good leaders and what makes a good leader of a successful school. Əslində hal-hazırki olduğumuz əsrdə müəllimlər və yaxud da ki, liderlər haqqında danışmaq kifayət deyil. Artıq biz elə bir dövrə gəlib çatmışıq ki, daha çox vurğunu biz yaxşı müəllim, yaxşı lider üzərində etməliyik. Yəni, uğurlu məktəb yönətmək üçün yaxşı müəllim dedikdə və yaxud da yaxşı lider dedikdə nəyi nəzərdə tuturuq? Biz bu məsələləri aydınlaşdırmalıyıq və bu məsələlərin tərifini verməliyik. Hal-hazırki araşdırmalara baxsaq, biz daha çox yəni müəllimlər və yaxud da liderlər haqqında ümumi araşdırmalar görürük. Lakin yaxşı müəllim nədir, yaxşı lider, məktəb lideri nədir? Bununla bağlı məhdud sayda araşdırma var. Elə gəlin aydınlaşdıraq, cənab Dey. Məktəb direktorlarını uğurlu edən nədir və uğurlu məktəb direktorları hansı məqamlara diqqət artırırlar? Siz beynəlxalq uğurlu məktəb direktorları layihəsinin yaradıcısı və direktor olaraq bizimlə hansı məqamları bölüşə bilərsiniz bu baxımdan? So, I think that we have reached the important point where we can proceed with this important question. Then, what criteria do you think define a successful school model? And also, what makes a school principal successful? So, what aspects do successful school principals focus on? And as a creator and director of the International Successful School Principals Project, can you share with some of the project's noteworthy aspects? Yes, I'd be very pleased to do that. What we find, just to say a little bit more about this network of researchers, it's now more than 20 years established, 25 countries, and all the researchers work to an agreed protocol, both for survey work and for interview work, and an agreed analytical framework. And so far we have more than 250 publications in books and peer-reviewed journals. So I can speak with some authority about the work of my colleagues in this particular network. And the question was what criteria, I think the first part of your question, am I right, was about the criteria for selecting or identifying successful school leaders. Bir məsələni vurğulamaq istəyirəm ki, bizim bu qeyd etdiyiniz layihə ilə bağlı beynəlxalq uğurlu məktəb rəhbərləri layihəsi. Ona bağlı bildirmək istəyirəm ki, bizim demək olar ki, 20 ildən çox təcrübəmiz var və 25 ölkədə fəaliyyətimiz olub və bizim komandamız, araşdırmacı komandamızın üzvləri hamısı qəbul olunmuş protokola əsasən araşdırma işlərini həyata keçirirlər və bununla bağlı sorğu, müsahibə və eyni zamanda analitik çərçivə ilə bağlı hər kəs vahid qəbul olunmuş protokollara əməl edir. İndiyə qədər bizim araşdırmacı komandamız tərəfindən təxminən 250-yə yaxın məqalə dərc olunub və onların bəziləri mötəbər beynəlxalq jurnallarda dərc olunmuşdur. Və ona görə də mən çox böyük bir səlahiyyətlə öz həmkarlarımın adından da burada çıxış edirəm. Bir sualı vurğulamaq istəyirəm ki, siz qeyd etdiniz ki, uğurlu məktəb seçmək üçün model nədir? Deyəsən, birinci sual bu oldu, eləmi? So I'll answer the first part of the question, if I may. This is to do Üzr with... istəyirəm, aydınlaşdırmaq istəyirdik ki, uğurlu məktəb direktorları hansı məqamlara diqqət artırırlar? Yəni, məktəb direktorlarını uğurlu edən məqamlar nələrdir? So, yeah, basically, just to be clear on that, what makes school principals successful? So what aspects do school principals should focus on to make themselves successful? These are the questions, basically. Yeah. We don't need to answer the question, what aspects should principals focus on? We can say from our research, this is what successful principals do focus on. Biz yəni demirik ki, yəni hansı vacib aspektlər var ki, onlara köklənsinlər. Biz
əslində bu sualla müraciət eləmirik. Biz əslində araşdırmamızın nəticəsində artıq müəyyənləşdirmişik ki, konkret olaraq hansı məsələlərə uğurlu məktəb rəhbərləri diqqət yetirməlidirlər. It's important to stress this, that we select principals who have been leading their schools for at least 3 consecutive years, usually much more than that, but that's the minimum. That can establish a trend, and the trend has to be upward, of course, during those 3 or 5 or 10 or 15 years, however long they have been leading the school. So that's the first thing is that I can say. We work with, if you like, principals whose schools are experiencing improvement. Bir məsələni vurğulamaq istəyirəm ki, ümumiyyətlə məktəb rəhbərləri ilə bağlı bizim diqqət yetirdiyimiz məsələlərdən biri həmən şəxsin 3 il ard-arda məktəb rəhbəri olmasıdır. Yəni biz o şəxslərə diqqət yetirməliyik ki, o şəxslər 3 il ard-arda mütəmadi olaraq məktəb rəhbərliyində olublar. Yəni bu hansısa bir tendensiyanın müəyyənləşdirilməsi imkanı verir. Əslində bu 3 illik dövr çox minimum bir dövrdür. Yəni bu da çox ola bilər, 3 il, 5 il və yaxud da ki 15 il. Lakin bizim hansısa bir tendensiyanı müəyyənləşdirməmiz üçün tələb olunan müddət, yəni 3 illik bir müddətdir. Bu dövr ərzində biz məktəb rəhbərliyinin davranışları ilə bağlı müəyyən təsəvvürlər qazana bilirik. These schools are serving a variety of communities. They may be rural, they may be urban, they may be suburban, they may be large schools, they may be small schools, they may be primary schools, they may be secondary schools. So we have a whole range of schools. Because it's 25 countries, of course, they're working in different cultures with different educational histories. Əslində, yəni bu məktəblərin fəaliyyətlərindən baxsaq, görərək ki, məktəblər özləri mahiyyət etibarindən fərqli olurlar. Belə ki, məktəblər var ki, hansı ki, kənd yerlərində olan uşaqlarla işləyirlər. Məktəblər var ki, şəhər yerlərində olan uşaqlarla işləyirlər. Və yaxud da böyük məktəblər var, kiçik məktəblər var, ibtidai məktəblər var, orta sinif məktəbləri var. Belə ki, yəni burada böyük bir məktəb çeşidliyi yaranır. Və eyni zamanda nəzərə alsaq ki, bizim şəbəkəmiz 25 ölkədə fəaliyyət göstərir və bu ölkələrin hər birinin özlərinə məxsus kontekstləri var, reallıqları var. Yəni özlərinə məxsus təhsil keçmişləri var. It's necessary to establish these contexts before I'm able to answer the question that you've put to me. It's context, in other words, is very important to us. All right, so and indeed male and female principals. So we'll include all of those in our work. The second thing to say in relation to context is that there is, as you will be aware, many of you watching this and listening to this will be aware, there is a whole range of research into school leadership and its effectiveness. We don't use effectiveness, we use success. And I'll tell you why in a moment. Əslində bu ikinci məsələni də bildirmək istəyirdim. Biz burada, söhbət burada təkcə yəni bir kişi və yaxud da ki, qadın məktəb rəhbərindən getmir. Burada hər iki cinsi nümayəndələrinin də təmsil olunduğu məktəblərdən gedir. Mən biraz öncə bu kontekst haqqında danışdım. Yəni demək istəyirəm ki, ümumiyyətlə bu sualları cavablandırmamışdan öncə biz kontekstin özü ilə tanış olmalıyıq ki, kontekst bizə hansı məlumatları və ona uyğun da cavablarımızı formalaşdıraq. Bildirmək istəyirəm ki, bu araşdırma sahəsində məşğul olan şəxslər də bilirlər. İndi əgər internetdə araşdırma aparsa, orada məktəblərlə bağlı, məktəb rəhbərliyi ilə bağlı araşdırmalarda daha çox effektivlik sözündən istifadə olunur. Lakin biz öz araşdırmalarımızda effektivlik sözünü uğur sözü ilə əvəz eləmişik. Yəni uğurlu məktəb, nəinki effektiv məktəb. İndi mən sizə onun açıqlamasını verəcəm niyə. So in this respect,
we avoid the limitations of, for example, generalizable leadership models, for example, transformational, transactional, instructional, servant, collaborative, etc., etc., etc. We don't find that those accurately reflect the complexity and the complex environments in which principals in today's schools work. Əslində bir məsələni vurğulamaq istəyirəm ki, bu effektivlik nüansını biz ona görə kənara qoymuşuq ki, çünki effektivlik deyəndə biz ümumi liderlik modelləri ilə işləməli oluruq. Yəni ümumi liderlik modelləri nələrdir? Yəni transformasiya liderliyi və yaxud da ki, kollaborasiya liderliyi və yaxud da transactional leadership adlanır. Yəni bir növ transaksiya xarakterli liderlikdən söhbət gedir. Yəni onu bildirmək istəyirəm ki, ümumi qəbul olunmuş liderlik anlayışları heç də məktəb rəhbərlərinin və yaxud da məktəb rəhbərliyinin üzləşdiyi reallığı təmsil etmir. So we try to deal with the reality of successful principals' work, and the first thing that we will say is that the context, one of the key claimed aspects of principals' work is that they have to adapt their work, adapt their schools, adapt the teaching and learning to the demands of national policy. Bir məsələ vurğulamaq istəyirəm ki, yəni biz əgər bugün uğurlu məktəblərin və ya uğurlu məktəb rəhbərlərinin reallığına baxsaq, birinci əsas aspekt onu görürük ki, məktəblər, uğurlu məktəblər o məktəblərdir ki, onlar öz məktəbdə olan proqramlarını, tədris proqramını və yaxud da ki, təlim prosesinin özünü milli səviyyədə qəbul olunmuş siyasət hədəfləri ilə uyğunlaşdırmağı bacaran məktəblərdir. What we find with the successful principals is that, of course, they have knowledge of, are aware of, and do not deny the importance of national educational policies in their schools. However, they adapt these policies to what they know and understand to be the broader purposes of education. Yəni biz araşdırmalarımızda onu görürük ki, yəni uğurlu məktəb rəhbərləri, bəli, onlar milli səviyyədə qəbul olunmuş təhsil prioritetləri ilə, təhsil siyasətləri ilə kifayət qədər yaxından tanışdılar. Lakin uğurlu məktəb rəhbəri o şəxsdir ki, onlar bu siyasəti və onlar qəbul olunmuş hədəfləri öz məktəblərində olan gedişata, öz məktəblərində olan təlim prosesinə adaptasiya edə bilirlər, uyğunlaşdıra bilirlər və daha geniş məqsədlərə xidmət eləmiş olurlar. So if we can say, for example, that there are 4 functions of all school education, the first function might be fulfillment of individual needs of the students. The second one is to integrate the students or prepare them for integration into society. The third one, for example, will be an economic function, preparing the students for eventual work in that society or other societies. And of course, the fourth one is custodial, which is relieving parents of the burden, if you like, of educating their own children. So those successful principles enact all of those aspects, if you like, of education. They make the schools a safe place to study. They take into account the needs of the parents, and so they work closely with the parents. They take into account the needs of equality and equity. Some people call it social justice. So they're very concerned with educating every pupil, regardless of race, regardless of religion, regardless of individual talent, if you like. So you can see that those principles do not
directly influence the children or young people, in order to achieve those purposes, they have to directly influence their staff. Və bir məsələni də vurğulamaq istəyirəm. Əgər biz funksional tərəfdən məktəb rəhbərliyini və yaxud da ki, məktəb idarəçiliyini dəyərləndirsək, görürük ki, 4 əsas funksiya yəni qabarır. Bunlardan biri ondan ibarətdir ki, məktəb ümumiyyətlə fərdi ehtiyacları, fərdi öyrənmə ehtiyaclarını təmin edən bir yerdir. Bu birinci funksiyadır məktəbləri. Yəni, hər bir tələbənin fərdi öyrənmə ehtiyaclarının təmin olunduğu yer. İkinci məsələ, funksionallıq baxımından məktəbin öz şagirdlərini cəmiyyətə hazırlamaqla bağlı olan funksiyasıdır ki, yəni məktəb öz üzərinə bu səlahiyyəti götürür və bu öhdəliyi götürür ki, öz şagirdlərini cəmiyyət üçün faydalı fərdlər kimi yetişdirsin. Üçüncü funksiya, buna biz iqtisadi funksiya deyə bilərik. Yəni, mahiyyət etibarindən ondan ibarətdir ki, tələbələr məktəbi bitirdikdən sonra əmək bazarına qoşula bilərlər və həmən cəmiyyətdə özlərinə uyğun iş tapa bilərlər. Dördüncü funksiya isə bir növ yükün azaldılması funksiyası deyə bilərik. Belə ki, məktəblər imkan verməməlidirlər ki, yəni uğurlu məktəblər imkan verməməlidirlər ki, təbii ki, valideynlər öz uşaqlarının təhsil yükünü qarşılasınlar. Bir növ məktəb bu yükü öz üzərinə götürmüş olur. Gördüyümüz kimi bu uğurlu məktəb rəhbərliyi və ya uğurlu məktəb rəhbəri o şəxsdir ki, onlar məktəbdə öyrənmək üçün çox rahat bir şərait yaradırlar və eyni zamanda da onlar valideynlərin ehtiyaclarını başa düşürlər, tələbələrin ehtiyaclarını başa düşürlər və bir məsələ də ondan ibarət odur ki, sosial ədaləti təmin edirlər. Yəni, məktəblər, uğurlu məktəblər sosial ədalətin təmin olunduğu yerdir. Sosial ədalət dedikdə nəyi nəzərdə tuturuq? Yəni, məktəblər hansısa bir ayrı seçkilik etmədən dini və yaxud da ki, fərdi qabiliyyətlər və yaxud da cinsi göstəricilərə əsasən hansısa bir ayrı seçkilik etmədən bütün şəxslərə, bütün tələbələrə eyni səviyyədə təlimlər təşkil edirlər və eyni səviyyədə maarifləndirirlər. Bu, gördüyümüz kimi, bunlar hamısı dolayısıyla məktəblərin öz tələbələrinə və yaxud da ki, öz heyətlərinə təsir eləmək mexanizmləridir. Cənab Dey. There are some theorists, for example, who do write that all of us, teachers, leaders, and others, are shaped by policy, are dictated to by policy, must conform with policy, or related to that, some followers of Foucault or Bourdieu, for example, would say that they were powerless to resist. Now, successful leaders, as I said earlier, do not resist. They work with policy, but they have a strong sense of agency. Bir məsələni vurğulamaq istəyirəm. Yəni, müəyyən nəzəriyyələr var bu məktəblərlə bağlı və yaxud uğurlu məktəblərlə bağlı. Nəzəriyyələrdən biri ondan ibarətdir ki, yəni uğurlu məktəb müəllimləri və yaxud da ki, liderləri onların qarşısında qoyulmuş siyasətlə, yəni onları qəbul olunmuş siyasətlər onların davranışlarını şəkilləndirir və onlar mütləq bu qəbul olunmuş siyasətlərə əməl eləməlidirlər. Və buna uyğun olaraq demək olar ki, yəni bəzi nəzəriyyəçilər var, məsələn Foucault, o deyir ki, burada məktəblərin edə biləcəyi başqa bir şey yoxdur. Yəni onlar qəbul olunmuş siyasətlər çərçivəsində hərəkət eləmək məcburiyyətində qalırlar. Lakin uğurlu məktəblər, uğurlu məktəb rəhbərləri o şəxsdir ki, onlar bu qəbul olunmuş siyasətin içində hansısa adaptasiya eləyib müəyyən manevrlər edirlər. Cənab Dey, yeri gəlmişkən, sizin tədqiqatlarınızda xüsusi vurğuladığınız kimi məktəbdə müsbət məktəb iqlimi yaratmaq vacib bir məqamdır. Həmçinin uğurlu liderliyin əsas ölçüləri ümumi dəyərlərə önəm vermək, ortaq məqsəd yaratmaq və insanları bu məqsəd ətrafında birləşdirməkdir.
Məktəb direktorları və müəllimlər belə bir mühitin formalaşdırılmasına necə təkan verə bilərlər? Uğurlu təcrübələrdən hansı dərslər nəzərə alınmalıdır? So, given the experience that you have also, that given the lessons learned in the research that you have carried out, so what do you think are the main dimensions of the successful leadership include? Because you emphasize in your book that the main dimensions of successful leadership include valuing shared values, creating a common purpose, uniting people around this purpose, setting high expectations, and believing and convincing that every student can succeed. So how can school principals and teachers drive the process of uniting around a common purpose and creating such so-called shared values? Və müsbət məktəb iqlimi. And also, what do you think makes a so-called successful school environment? Well, let me say that it takes time, and it also, and successful principals know that. They're ambitious, but they're prepared to work hard to achieve their ambitions over time. It also takes timing. Decisions about change, we should mention that word, because that's why we're in education, in order to change things for the better. It's important that when a principal, when these successful principals, if you like, revise the structures of the school, revise the roles and responsibilities of the teachers in that school, introduce new ideas, or encourage others to introduce new ideas, build social capital. They do so through taking context-sensitive, wise decisions. Əslində bir məsələni vurğulamaq istəyirəm ki, bu prosesin ərsəyə gəlməsi üçün vaxt lazımdır, yəni zaman lazımdır. Bəli, yəni məktəb rəhbərlikləri özləri ambisiyalı ola bilərlər və yaxud da qarşılarına bu hədəfləri qoya bilərlər. Lakin nəzərə almalıdırlar ki, bu müsbət iqlimin və müsbət mühitin ərsəyə gəlməsi üçün zaman lazımdır. Və dəyişikliklərin naminə olan qərarlar vermək lazımdır. Yəni biz hamımız bilirik ki, biz təhsil sahəsində ona görə çalışırıq ki, nəyisə yaxşıya doğru dəyişək. Və ona görə də dəyişikliklər naminə olan qərarlar vermək lazımdır. Və uğurlu məktəb rəhbərləri bu proses zamanı mütləq strukturu dəyişməlidirlər və yaxud da məktəbdə olan müəllimlərin rollarını və məsuliyyətlərinə yenidən baxmalıdırlar. Yeni ideyaların yaranmasını təbliğ etməlidirlər və həvəsləndirməlidirlər ki, mütəmadi olaraq yeni ideyalar yaransın. Və eyni zamanda da belə bir anlayış var, sosial kapitalın qurulmasında maraqlı olmalıdırlar. Ona görə də məktəblər bir növ konteksti, yəni uğurlu məktəb dediyimiz məktəblər konteksti çox diqqətlə analiz etməlidirlər, təhlil etməlidirlər və ona uyğun adaptasiya və yaxud da uyğunlaşma qərarları verməlidirlər. Yeah, look, it's not difficult to identify what successful principals do. You can read a lot about that. You know, they create shared vision, as you have said. They set directions for their schools and their teachers. They develop people, if you like. So they build the social capital over time. They focus on high quality teaching and learning. They make the school a safe place for children and young people and for teachers. They focus, especially since the pandemic, on not only the academic curriculum, but also what I will call the well-being curriculum. They do all of that. It's not difficult to identify that. But of course, it's how they do it that's important to the achievement. In a way, it's similar to teachers in classrooms. It's not just what they teach, it's how they teach it and how they build a common purpose, if you like, with the staff in their schools. So we find in our work over the years that what they do
is when they look back at what they've done, is they've adopted and applied clusters of strategies. This is what we're talking about, how they do things. And some of those strategies will fade because they're no longer needed when they reach success. For example, if they increase student attendance in the school, right? You still work on it, but you don't spend as much time focused on it because there are other things you want to focus on. You don't just want the students in the school, you want them to be engaged in the learning. Oh, that's the next challenge. Yeah. So there are clusters of strategies over phases of success, if you like. Short-term success builds longer-term success. And this is why right at the beginning of what we said, you say, what's the main idea? Well, the main idea is not one main idea, it's a cluster. But they're all values-led and context-sensitive. Bir məsələni də vurğulamaq istəyirəm ki, əvvəlcə siz qeyd etdiyiniz sualın cavabı olaraq, yəni bir ideya və ya hansısa bir xüsusiyyət məktəbi təmsil eləmir. Yəni bayaqki suala cavab olaraq onu bildirmək istəyirəm ki, məktəblər, yəni uğurlu məktəb dedikdə hansısa bir səciyyəvi xüsusiyyət nəzərə alınmamalıdır. Nəzərə almaq lazımdır ki, bizim araşdırmalarımızda da bunu biz görmüşük və hansısa bir internet üzərində araşdırma aparsanız da görərsiniz ki, uğurlu məktəb rəhbərləri ilə bağlı müəyyən təsvirlər var. Belə ki, uğurlu məktəb rəhbəri o şəxsdir ki, onlar vahid bir vizyon ortaya qoya bilirlər, baxış ortaya qoya bilirlər və yaxud da məktəbin gələcəyi ilə bağlı müəyyən istiqamətlər müəyyənləşdirə bilirlər və yaxud da öz sosial kapital yaratmaq öhdəliklərini həyata keçirə bilirlər, keyfiyyətli təhsil prosesi təşkil etmək üzərində fokuslana bilirlər, müəllimlər üçün və ya tələbələr üçün təhlükəsiz bir mühit yarada bilirlər. Lakin bu pandemiya dövründə də bizim qarşılaşdığımız mənzərə ondan ibarətdir ki, söhbət burada təkcə akademik mühitin yaradılmasına getmir. Burada eyni zamanda da tələbələr və müəllimlər üçün bir rifah mühitinin yaradılmasından gedir. Yəni, bu rifah mühitinin yaradılmasına da diqqət yetirmək lazımdır. Bu, mahiyyət etibarında o qədər də qəliz bir proses deyil. Söhbət burada nəyi etmək lazım deyildən getmir. Bunu necə təşkil etməkdən gedir. Yəni, biz bu məsələnin necə qurulmasına diqqət yetirməliyik. Yəni, biz necə edə bilərik ki, məktəb rəhbərləri məktəblərdə vahid məqsəd müəyyənləşdirsinlər, öz komandaları ilə birlikdə və tələbələrlə birlikdə. Bunun üçün də biz klaster strategiyalarından danışmaq istəyirik. Yəni, klasterləşmiş strategiyalar, belə bir anlayış var. Biz araşdırmamızda da bunu təbliğ edirik. Bu klaster strategiyaları nədən ibarətdir? Klaster ondan ibarətdir ki, məktəblər məktəb mühitinin müxtəlif aspektləri ilə bağlı bir strategiya tətbiq edirlər. Məsələn, məktəb var ki, tələbələrin iştirakını artırmaq üçün konkret bir strategiya tətbiq edir. Lakin bu tələbə iştirakçılığı artıb müəyyən bir optimal səviyyəyə gəlib çatandan sonra həmən strategiya daha aktual olmur. Ondan sonra məktəblər var ki, başlayır ki, mən necə edə bilərəm ki, bu iştirak edən tələbə, yəni fiziki olaraq iştirak edən tələbə eyni zamanda da proseslərdə yaxından iştirak eləsin və ona uyğun olaraq növbəti strategiyanı həyata keçirməyə başlayır. Və bu, mən deyərdim ki, məktəb dövrünün müxtəlif fazalarında baş verir. Yəni, qısa müddətli olan uğurlar getdikcə uzun müddətli uğurlar üçün zəmin yaradır. Ona görə də, yəni, burada söhbət təkcə hansısa bir xüsusiyyətdən getmir. Burada daha çox məktəb reallığını əks etdirən klasterləşmiş strategiyalardan gedir. Yeah, I'm going to give you 8 words here. I know people sometimes like to have lists of words that they can identify success through. These are some words here which would need further explanation, of course, when you're talking about the detail, but here they are. Community,
commitment, resilience, lifelong learning, inclusivity or equity or fairness, ambition, standards, hope. The principle, the success, oh, sorry, yeah, go ahead. Mən istəyirəm ki, sizə bir, yəni 8 sözdən ibarət olan bir siyahı təqdim edeyim. Çünki mən başa düşürəm ki, bəzi insanlar bütün bu məlumatları daha çox siyahı formasında da görmək istəyirlər. Bunlar əslində özləri, yəni bu sözlər, deyəcəyim sözlərin özləri ayrı-ayrılıqda çox geniş izahat tələb edən anlayışlardır. Birinci ondan ibarətdir ki, yəni birinci məsələ, yəni ki, məktəb mühitində birinci məsələ icma məsələsidir. İcma anlayışıdır. İkinci məsələ öhdəlik məsələsidir. Məktəblərin üzərində götürdüyü öhdəlik. Üçüncüsü isə müqavimət, yəni dayanıqlıq baxımından müqavimətdən söhbət gedir. Dördüncüsü daima öyrənmə həvəsindən söhbət gedir. Yəni daima həyat boyunca öyrənmə prosesindən gedir. Beşinci inkluzivlik məsələsidir. Yəni təhsil prosesinin ədalətli şəkildə təmin olunması. Altıncı ambisiya, yeddinci standart, 8-ci isə ümid. Bunlar hamısı, yəni mən belə deyərdim ki, uğurlu məktəb mühitini təcəssüm edir. All of these words would be present in the strategies that principals use and the relationships which they form and encourage between teachers and teachers, between teachers and students. You could add care, you could add respect to those list of words which I've given you. But all that the principal does is, the successful principal does, by virtue of his or her skills, his or her competencies, his or her discernment, cannot be achieved without reference to groups or individual words that I've just given you. Əslində bu sözlər, yəni qeyd etdiyim sözlərin siyahısını daha da artırmaq olar. Bura qayğını və yaxud da ki, hörməti də əlavə eləmək olar. Bu qeyd etdiyim sözlər uğurlu məktəb, üzr istəyirəm, uğurlu məktəb rəhbərlərinin tətbiq etdikləri strategiyalarda olmalıdır. Yəni onlar bu prinsipləri, bu anlayışları istər müəllimlər arasında, istər müəllimlərlə tələbələr arasında mütləq təbliğ eləməlidirlər. Yəni uğurlu məktəb rəhbəri öz səlahiyyətləri çərçivəsində bu anlayışları təhsil prosesində tətbiq etməlidir. Cənab Dey, çox sağ olun, dəyərli vaxtınızı ayırdığınız üçün sizə bir daha təşəkkürümüzü bildiririk və icazənizlə yekunda bir neçə sualı səsləndirmək istəyirik. Bunlardan biri belədir. Müəllimlərin şəxsi və peşəkar dünyasını uzun illər araşdırmışsınız. Keyfiyyətin yaradılması üçün müəllimlərin daxili aləmlərinə, xüsusən də onların emosional dayanıqlığına diqqət artırmağı dəstəkləyirsiniz. Təhsil idarə ediciləri müəllimlərin şəxsi və peşəkar dünyası arasındakı balansı necə nəzərə almalı və idarə etməlidirlər? Thank you, Mr. Dave. So far, so good. And by the way, we are reaching the end of our conversation, and I would like to address certain concluding sort of questions to you. And you have spent years researching the personal and professional worlds of teachers. So you support focusing on the internal worlds of teachers, especially their emotional resilience for quality creation. So what other areas does your research focus on specifically? How should education administrators consider and manage the balance between a teacher's personal and professional worlds? I'm glad you used the word manage, because still there is writing about the principals to be successful need to be excellent managers. Of course they do. Others write about effective principals as needing to be good leaders, excellent leaders. Of course they are. And of course you can't be successful if you're not an excellent manager as well as an excellent leader. So leadership often refers to
the leadership of the people. Schools are, after all, social institutions. Management refers to the efficiency and the effectiveness, the pragmatism sometimes that successful principals need to display. This is not a romantic view of leadership. On the contrary, it will tell you, the words I have used and the research gives us will tell you that leadership is tiring, stressful, and we find that successful principals are stressed, do get tired, but they don't give up. They continue. Their staff don't give up. And a word we haven't mentioned so far is teacher retention. And those schools, regardless of circumstances, have a very good record of retention. And I would say, we would say, retention of quality and retention of commitment. Mən şadam ki, yəni siz burada bir manage sözünü istifadə ediniz, yəni idarə etmək sözünü istifadə ediniz. Bununla bağlı hal-hazırda da yeni araşdırmalar davam edir. Bəli, yəni məktəb rəhbərləri, yəni uğurlu məktəb rəhbəri və ya da lideri eyni zamanda uğurlu bir menecerdir. Yəni uğurlu menecer ondan ibarətdir ki, məktəb rəhbərliyi, söhbət burada təkcə hansısa bir ümumi, yəni abstrakt qəbul olunmuş anlayışlardan getmir. Yəni liderliyin özü mahiyyət etibarilə insanların idarə olunması, onların prosesi cəlb olunmasını ehtiva edir. Nəzərə almaq lazım ki, məktəblər özləri sosial təsisatlardır və onlar davamlı şəkildə insanlarla işləyirlər. Və burada idarə etmə söhbət hansısa bir, yenə deyirəm, abstrakt qəbul olunmuş anlayışda getməməlidir. Məktəb rəhbərliyi eyni zamanda praqmatik idarəçiliyi tələb edir. Effektiv idarəçiliyi tələb edir və eyni zamanda səmərli idarəçiliyi tələb edir. Və ona görə də bunları biz romantik hansısa bir mənzərə ilə qarşılaşdırmamalıyıq və düşünməməliyik ki, məktəb rəhbərliyi və yaxud da məktəb idarəçiliyi hansısa bir romantik bir anlayışdır və yaxud mənzərədir. Xeyr, elə deyil. Bununla bağlı mən bildirmək istəyirəm ki, biz araşdırmalarımızdan da görürük ki, uğurlu məktəb rəhbərləri mütəmadi olaraq yorğun olan şəxslərdirlər. Daim stres altında olan şəxslərdirlər, daim gərginlik hiss edən şəxslərdirlər. Buna rəğmən onlar öz işlərini buraxmırlar, onlar öz öhdəliklərini buraxmırlar. Və eyni zamanda da onların heyətlərinə də baxanda görürük ki, uğurlu müəllimlər də həmən müəllimlərdir ki, onlar daima gərgindirlər, daima yorğundular və daima stres altındadılar. Amma buna rəğmən onlar öz işlərini davam edirlər. İndiyə qədər adını çəkmədiyimiz bir söz birləşməsi var və onu mən istəyirəm ki, sizinlə bölüşəm. Bu müəllimlərin saxlanılması məsələsidir. Yəni müəllimlərin işlərində qalması məsələsidir. Və şərait nə olursa olsun, uğurlu məktəb müəllimi və uğurlu məktəb rəhbəri bu müəllimlərin öz işlərində qalmaqlarını təmin edir və öz işlərini yüksək səviyyədə həyata keçməsini təmin edir. And I just want to say it's important to remember that success is not perfection. All right, success is not perfection. We seek perfection, but rarely do we find it in ourselves or others or in the organizations which we lead and manage. The second point is that what I've been talking about is not what successful leaders can do or could do or should do, but what they do. And this is very, very important to remember. The evidence is that this, what we've talked about today, these are some of the structures and cultures and strategies and skills which they demonstrate, and their teachers also. Bir məsələni vurgulamaq istəyirəm ki, burada biz uğur dedikdə mükəmməlliyi nəzərdə tutmuruq. Yəni, uğur heç də mükəmməllik deyil. Bəli, biz öz fəaliyyətimizdə, öz cəhdlərimizdə mükəmməllik axtarışında ola bilərik. Lakin çox nadir hallarda biz bu mükəmməlliyə gəlib çata bilirik. Bunu da xüsusilə olaraq vurgulamaq istəyirəm ki, söhbət burada
nəyi edə bilərik, nəyi etməlikdən getmir. Söhbət burada biz konkret nəyi edirik. Yəni ondan gedir. Və öz sübutlarımızda məhz bu gördüyümüz işlər əsasında qurmalıyıq. Yəni müəllimlər konkret olaraq fəaliyyətdə nəyi həyata keçirirlər? Kristofer Dey, dəyərli təcrübənizi paylaşdığınız üçün bir daha sizə təşəkkür edirik və mən sizdən icazənizlə bir 15 dəqiqədə bizə vaxt ayırmanızı xahiş edəcəm. Thank you very much, Dave. So far, so good for sharing with us your valuable experience. So by your permission, I would like to ask you for additional 15 minutes, if possible, of course. Very well. Thank you so much. Və siz öz çıxışlarınızda xüsusi olaraq vurğulayırsınız ki, tədrisin keyfiyyəti bir mənalı olaraq müəllimlərin öyrənməyə davam etməsindən asılıdır və qeyd edirsiniz ki, davamlı öyrənmə müəllimin məsuliyyətidir. Bəs hər müəllimdə bu məsuliyyətin inkişafı üçün nə etməli? Təhsil prosesinin iştirakçıları davamlı inkişaf prosesinin həvəsli davamçısına necə çevrilə bilərlər? So in your research, you basically talk about the responsibilities of learning, like lifelong learning. So in your research, you have been talking about how students and also teachers can be made to be responsible for the lifelong learning. So what are the key ways of encouraging teachers to embrace this so-called lifelong learning approach? Well, the simple answer or response to that question is, how can you teach well if you yourself do not demonstrate that you are curious, that you love learning? How can you teach students to love learning if you yourself don't demonstrate that you love learning? And so the schools of these successful school principals are full, if you like, of learning opportunities for the teachers as well as the students. Now, I repeat, success is not perfection. It's a journey. But you will read, I'm sure some of you watching this will have read literature about professional learning communities, research-led schools, evidence-based teaching, and so on. These are all examples of learning among the staff and not only among the pupils. So it's important we recognize that. Əslində bu sualın cavabı bir böyük cavabı ondan ibarətdir ki, yəni siz öz tələbələrinizdə öyrənməyi necə aşılaya bilərsiniz? Əgər sizin özünüz bu öyrənmə prosesində iştirak eləmirsiniz. Yəni siz özünüz davamlı şəkildə öyrənmə prosesində olmalısınız ki, kənarda olan tələbələrinizə də bunu aşılayasınız və bu münasibəti göstərəsiniz. Ümumiyyətlə onu qeyd etmək istəyirəm ki, uğurlu məktəblərin özləri təkcə şagirdləri üçün öyrənmə imkanları yaradan məktəblər deyil. Eyni zamanda müəllimlərin özləri üçün də öyrənmə imkanları yaradan məktəblərdir. Bir daha vurğulamaq istəyirəm, biz mükəmməllik axtarışında deyilik. Yəni, uğur dedikdə biz mükəmməlliyi nəzərdə tutmamalıyıq. Uğurun özü bir gediləcək yoldur, bir səyahətdir. Biz bu səyahətin içindəyik. Və əminəm ki, siz də araşdırma elədiyiniz ədəbiyyatlarda çoxlu peşəkar mühitin təşkil olunmasından bağlı və yaxud da sübutlara dayanan tədris prosesinin qurulmasından bağlı məlumatlar görmürsünüz. Bütün bu nümunələr hamısı ondan ibarətdir ki, və yaxud da hamısı ona köklənir ki, öyrənmə prosesi təkcə tələbələr üçün nəzərdə tutulmamalıdır. Öyrənmə prosesi eyni zamanda müəllimlərin özünün də inkişaf etdirilməsi üçün nəzərdə tutulmalıdır. Cənab Dey, yeni bir məktəb qursanız, bu məktəbin digər məktəblərdən əsas fərqi nə olardı? Mr. Dey, what do you think would make your imaginary school different from other schools if you were to establish a school of your own? Well, I've not been talking about imaginary schools. I've been talking about real schools with real people, with real students, with real
teaching and learning and real results and upward trend. So I've not been talking about that. So the easy answer to that is I would want people I would want to have the chance to select the teachers who are going to be working in my school. I would not want to select the pupils. That's a difference. I would want the pupils to represent the community in which they live. So because of that, I would want teachers who wanted to teach those pupils, whether they were from disadvantaged communities or advantaged communities or a mixture and so on. So the teachers and I would share similar values related to equality and equity, if you like, fairness and so on. We would share similar values in relation to lifelong learning. We would share similar ambitions in wanting only the best for our students and their communities. So I'm giving you the broad brush response to this imaginary school, which I would love to be in or love to observe, knowing that those schools do exist in different countries, in different contexts, and in different sectors of the school education endeavor. Onu bildirmək istəyirəm ki, bu yəni qeyd etdiyimiz ki, bu hansı məktəb var, mən onu yaratmaq istəyirəm. Mən onun haqqında, yəni yaratmaq istədiyim məktəb haqqında deyil, sadəcə olaraq bu daha çox real məktəblər haqqında danışmaq istəyirəm. Yəni və yaxud da real məktəblər haqqında indiyə qədər danışdım. Real öyrənmə prosesi və real tədris prosesi haqqında danışdım. Onu bildirmək istəyirəm ki, bunun bir cavabı ola bilər ki, əgər mən belə bir məktəb yaratsam, orada müəllimlərin seçilməsi ilə bağlı imkan olmasını vurğulayardım. Yəni, müəllimlərin, tələbələr, şagirdlər müəllimləri seçmə imkanına malik olmalıdırlar. Yəni, şagirdləri seçilməsindən söhbət getmir. Şagirdlərin müəllimləri seçməyindən söhbət gedir. Şagirdlər özlərinin olduğu icmanı, mühiti mütləq təbliğ etməlidirlər və yaxud oranı təmsil etmək imkanlarına malik olmalıdırlar. Məktəb müəllimi seçərkən məhz o şəxslər nəzərdə almalıdır ki, bu müəllimlər təkcə adi şagirdlərlə bərabər eyni zamanda həssas qrupları təmsil edən ailələrin də uşaqlarına dərs keçəcəklər. Ona görə də mənim və müəllimlərim arasında mən daha çox diqqəti ortaq ideyalara, ortaq dəyərlərin olmasına yönəldirəm. Yəni, məsələn, bərabərlik, sosial ədalətin təmin olunması və yaxud da mənimlə müəllimlərimin daima həyat boyunca öyrənmə prosesində olmağımız və yaxud da şagirdlərimiz üçün ən yaxşı nə varsa onların təmin olunmasında ortaq ambisiyalarımızın olması. Bu məktəblər mən deyərdim ki, əslində dünyanın müxtəlif ölkələrində var və dünyanın müxtəlif yerlərində bu məktəblər mövcuddur. Heç də bunlar, belə deyək ki, xəyali qəbul olunmamalıdır. And I would want just to say just two more things about my imaginary school, which is a real school, of course, if it's successful. First of all, the leadership in the school will be shared. Not simply with a few people, but with more than a few people. We talk about sometimes middle leadership, classroom leadership, and so on. So there'll be a sense of sharing of the leadership. Secondly, professional development or professional learning and development would not be something which was isolated from the everyday work of teachers and students in the school. So the school would be inquiry-oriented, perhaps. Well, certainly in these schools. And finally, and this we haven't talked about this before, finally, I would want my imaginary school to be led by a principal who was present, who was known by the teachers, known by the students, known by the community. I would not wish my imaginary school to be led by someone who was always in her or his office doing the bureaucratic work.
And even today, because of the demands of government, often, there is a temptation for principals to become bureaucrats and not leaders or managers. And I have to tell you that our work with successful principals, this is not the case. They are present. Ümumiyyətlə, iki məsələni vurğulamaq istəyirəm. Bizim bu xəyali deyək ki, istədiyimiz məktəblə bağlı. Burada mütləq liderlik vahid mərkəzləşdirilmiş olmamalıdır. Yəni, əks mərkəzləşdirilmiş bir liderlik mənzərəsi olmalıdır. Belə ki, söhbət təkcə yuxarı səviyyədə olan məktəb rəhbərliyindən getmir, orta səviyyədə olan məktəb rəhbərliyi və yaxud da sinif səviyyəsində olan məktəb liderliyindən söhbət gedir. Və digər bir məsələ də ondan ibarətdir ki, mən istəməzdim ki, belə bir ideal məktəbdə, xəyali məktəbdə peşəkar inkişaf məsələləri məktəbdən təcrid olunmuş formada olsun. Xeyr, mən istəyirəm ki, peşəkar inkişafla bağlı, peşəkar öyrənməklə bağlı olan məsələlər məktəb həyatının gündəlik bir dinamik hissəsinə çevrilsin. Və eyni zamanda da mən istərdim ki, mənim uğurlu məktəbimə elə bir şəxs rəhbərlik eləsin ki, həmən bu şəxs həm icma tərəfindən qəbul olunur, həm tələbələr tərəfindən qəbul olunur, həm müəllimlər tərəfindən qəbul olunur və kifayət qədər də öz işində iştirak edir. Yəni, mən kifayət qədər öz işində iştirak edir dedikdə o şəxsi nəzərdə tuturam ki, o mütəmadi olaraq bürokratik işlərlə məşğul deyil. Yəni, bəzən elə görülür ki, yəni, hökumət işləri ilə bağlı tələblər o qədər çox olur ki, məktəb rəhbərləri tədricən artıq bürokratlara çevrilirlər. Və ona görə mən istəməzdim ki, belə bir şəxs mənim məktəbimə rəhbərlik eləsin. Yeni gəlmişəm, onu deyim ki, bizim bu uğurlu məktəb araşdırmalarımızın heç birində belə bir bürokratik liderlik edən şəxs görməmişik. Çox maraqlı çağırışlar üçün çox sağ olun, cənab Dey. Və yekun sual olaraq iki sualı səsləndirəcəm. Yeni çağırışlarda qonaq olan bir sıra mütəxəssis şagirdlərin məktəbdən sıxıldığını, onların məktəbdə xoşbəxt olmadığını bildiriblər. Siz bu barədə nə düşünürsünüz? Əgər eyni fikirdəsinizsə, şagirdlərin marağını artırmaq, təhsil prosesini sıxıcılıqdan qurtarmaq üçün hansı ənənəvi yanaşmaların dəyişməsinə ehtiyac var? Bir sözlə öyrətmə şövqünü necə təkmilləşdirə bilərik? Thank you very much, Mr. Dey, so far, and I'm going to address you the two last questions. And regarding the challenges of the contemporary learning environment in the schools, and it has been claimed by some people and teachers that schools have become rather boring places for the pupils to attend, and students are increasingly more and more bored with the environment in the school, and the process has become tedious for them. So what do you think, what kind of traditional approaches do you think need to be changed in order to make school environment much more engaging for their students? Well, you've just talked about schools and not successful schools. You've just talked about teachers and not successful teachers. And in those successful schools with successful teachers, students are not bored, it seems, and they are engaged with what's going on. However, if you want to talk about those other schools which are not achieving as much success as they could do, there is no doubt, and there's a lot of research evidence to back this up, that a proportion of students, not all students by any means, but a significant minority of students have become bored, are no longer engaged in schools, do not find schools relevant. There is partly, in research terms, there is some kind of association with what was happening during the pandemic. And parents are sometimes not allowing their students to come to school. And there is also, in those schools which are not successful, some difficulties about harnessing digital technologies to the work of teaching and learning. Ümumiyyətlə qeyd eləmək istəyirəm ki, bu hal-hazırda sizin qeyd etdiyiniz bu sual mahiyyət etibarindən
uğurlu olmayan məktəblərə aiddir, uğurlu olmayan müəllimlərə aiddir. Yəni, uğurlu olmayan məktəblərdə, uğurlu olmayan müəllimlərlə əlbəttə ki, tələbələr bezəcəklər və əlbəttə ki, tələbələr prosesdə iştirak eləməyəcəklər. Əlbəttə ki, biz əgər indi hal-hazırda olan araşdırmalara baxsaq, orada görə bilərik ki, doğrudan da tələbələrin müəyyən bir qismi, yəni heç də böyük bir əksəriyyət deyil, müəyyən bir faizi doğrudan da prosesdən beziblər və məktəb həyatının onlar üçün artıq maraqlı olmadığını bildirirlər. Bunu biz xüsusilə də pandemiya dövründə gördük. Pandemiya dövründə də müəyyən valideynlər öz uşaqlarına məktəbə getməyə icazə vermirdilər və digər bir məqam ondan ibarətdir ki, hansı ki, uğurlu olmayan məktəblərə aiddir. Bu məktəblər öz təlim proseslərində rəqəmsal texnologiyalardan istifadə eləmirlər. Belə olan hallarda məktəb həyatı tələbələr üçün o qədər də maraqlı olmur. Səbriniz üçün, dəyərli təcrübələrinizi bizimlə paylaşdığınız üçün bir daha çox təşəkkür edirik. Bu bizim üçün böyük bir şərəfdir və yekunda proqramımızın ənənəvi bir sualını səsləndirmək istəyirik. Təhsildəki yeni çağırışları 8 güşəli ulduza bənzətsək, bu çağırışlar nələrdən ibarət olar sizcə, cənab Dey? Thank you very much, Mr. Dey, for sharing with us your valuable experience and thoughts. And it has been so far a big honor for us to host you. And in conclusion, we would like to raise this traditional question that we have. If you imagine this education process or the complexity of the education process as like eight corner star. So what would you place in those 8 corners of the star in terms of challenges? Right. Well, I looked at that question and thought about it quite a lot over the last 24 hours. And I wondered where the number 8 came from. Why wasn't it 5? Why wasn't it 6? Why wasn't it 10? Why wasn't it 12? So it was an interesting question. I think I've actually answered that question already in what I've said this evening for me, this morning or afternoon for you. I would place ambition. I would place values. I would place change. I would place, so I'm thinking of those things, some of those things that I've already discussed. I would place care, I would place courage, I would place risk, I would place relationships, I would place wise judgments, I would place being responsive and not reactive to changes in society, for example, and changes in policy and so on. I think maybe there are 6 there already. But it's not the what, it's how. It's not just the what, it's how, if you like, the star is constructed. Not just what is at the tips or the corners of that star. And as you said, it's about schools as what we call complex adaptive systems. But it's complex adaptive systems within a set of clear and clearly communicated values and strategies and actions and relationships. Əslində mən bildirmək istəyirəm ki, mənim üçün də çox maraqlı idi bu sual. Mən bu sual üzərində demək olar ki, son 24 saatda yəni fikirləşirəm. Mən də maraqlıdır ki, niyə məhz 8 güşəli ulduzdan söhbət gedir? Niyə 5 güşəli deyil, 10 güşəli deyil? Bu mənim üçün də maraqlı bir sual idi. Belə əvvəlki səsləndirdiyim fikirlərə baxsaq, mən deyərdim ki, bu suala artıq cavab vermişəm. İndi onlardan bəzilərini səsləndirmək istəyirəm. Məsələn, birinci məsələ ambisiya məsələsidir ki, ambisiya mütləq ambisiya olmalıdır. İkincisi isə dəyər yaratmaq məsələsidir. Sonra isə dəyişikliyi yaratmaq məsələsidir ki, mən bu ulduzun bir güşəsini yerləşdirərdim. Qayğı məsələsi, cəsarət məsələsi, sonra isə risk götürmək məsələsi. Yəni, məktəblər riskə getməyə hazır olmalıdırlar.
Sonra növbəti məsələ relationshiplərin, yəni münasibətlərin qurulması məsələsidir. Onu da bu 8 güşəli ulduzda yerləşdirərdim. Bununla bərabər mən müdrik mühakimə etmə qabiliyyətini də vurğulamaq istəyirəm. Yəni məktəb rəhbərlikləri də müdrik mühakimə etmək qabiliyyətlərinə, səriştələrinə malik olmalıdırlar. Eyni zamanda da uğurlu məktəblər dəyişikliklərə reaksiya deyil, dəyişikliklərə öncədən hazır olmağı bacarmalıdırlar. Yəni dəyişikliklər baş verəndə ona hansısa bir reaksiya bildirməkdənsə onlara hazır olmağı tərcih etməlidirlər. Və yenə deyirəm ki, burada söhbət nə deyil? Yəni burada söhbət bu ulduzu necə qurmaqdan gedir? Yəni siz də qeyd etdiniz ki, məktəblər özləri bir mühit olaraq bir kompleks bir mühitdir. Mütəmadi olaraq dəyişən bir mühitdir, dəyişən bir sistemlərdir. Lakin bu dəyişikliyi, bu adaptasiyanı mütləq elə formada qurmaq lazımdır ki, orada bütün kommunikasiyalar aydın şəkildə olmalıdır və aydın standartlar qəbul olmalıdır, kommunikasiya standartları. Yəni, strategiyalar nədir, taktikalar nədir, məktəbin hədəfi nədir, məktəbin məqsəd nədir? Bunlar hamısı aydın şəkildə izah olunmalıdır və kommunikasiya olunmalıdır. Cənab Dey. I just want to say one more thing in case anybody's not sure about this. There is nothing in the research which suggests that schools can solve all the problems brought in by the pupils from the places where they live and the relationships that they have outside the school. But what our evidence shows from looking at successful school leadership is that schools have the possibility of making a significant difference in the lives of all of their students, and that in these successful schools provide examples of how differences are made. Bir məqamı da vurğulamaq istəyirəm. Ola bilsin ki, bu fikrimi aydınlığa gətirməmişdim öncə. Mən deyəndə ki, məktəblər bu problemləri həll edirlər və yaxud məktəblər konkret hansısa bir ictimai problemləri həll edirlər. Söhbət burada ondan getmir ki, məktəblər bu öhdəliyi üzərində götürüblər ki, uşaqların məktəbdən kənar olan münasibətlərindən yaranan problemləri də həll etməlidir. Xeyr, burada belə bir təəssürat yaranmamalıdır. Lakin biz uğurlu məktəb nümunələrinə baxanda təcrübələr də onu göstərir ki, araşdırmalar da onu göstərir ki, uğurlu məktəblər tələbələrin həyatına, yəni məktəbdən kənar olan həyatında da müsbət əhəmiyyətli dəyişikliklər yaratmağı bacarırlar. Və ona görə deyirəm, yəni bu uğurlu məktəblərin ən böyük səciyyəvi xüsusiyyəti budur ki, onlar tələbələr üçün, tələbələrin həyatında məktəbdən kənar da müsbət dəyişikliklər yaradırlar. And these examples of schools and principals which achieve success should give all hope for the future, not pessimism for the future. Və bu səsləndirdiyim nümunələr bizim hamımıza gələcəklə bağlı, yəni pesimizm deyil, əslində gələcəklə bağlı çox böyük ümidlər verməlidir ki, doğrudan da dəyişikliklər mümkündür. And to make this practical requires the training, the development and the recruitment of high quality teachers, not just teachers, and high quality principals, not just principals. That should give us a direction, if you like, as to how to nurture the work, these people, so that they can work successfully, not just in one school, but in several schools during the course of their professional working lives. Və bu qeyd etdiyim məsələləri, yəni bu qeyd etdiyim ümidi ərsəyə gətirmək üçün əlbəttə ki, biz praktiki tədbirlər həyata keçirməliyik. Praktiki tədbirlər nə ola bilər? Yüksək keyfiyyətli məktəb təlim müəllimlərinin və eyni zamanda məktəb rəhbərlərinin yetişdirilməsi, təlimlərə cəlb olunması, onların inkişaf etdirilməsi ilə bağlı proqramlar ola bilər. Yenə də burada söhbət təkcə müəllimin yetişdirilməsindən söhbət getmir. Burada söhbət yüksək keyfiyyətli, uğurlu müəllim modelinin yaradılmasından və uğurlu
məktəb rəhbəri modelinin yaranmasına söhbət gedir. Ki, biz elə eləməliyik ki, bu şəxslər təkcə konkret hansısa bir məktəb ilə məhdudlaşmamalıdırlar. Onlar öz peşəkar karyeraları boyunca digər hansısa fərqli məktəblərdə işləyəndə də oxşar xüsusiyyətləri, oxşar uğurlu liderlik xüsusiyyətlərini göstərə bilsinlər. Cənab Dey, çox sağ olun və sizin sualınıza aydınlıq gətirmək istəyirəm. Niyə 8 güşəli ulduz? 8 güşəli ulduz bizim şanlı vətənimizin bayrağında əks olunub. Həmçinin T-Network-ün logosu da 8 güşədən ibarətdir. Qələmin ucları birləşərək 8 güşə yaradıblar. Yeri gəlmişkən sonda qısa ənənəmizə sadiq olaraq qısa bir hekayəni səsləndirərək proqramımızı yekunlaşdırmaq istəyirik. Dəvətimizi qəbul etdiyiniz üçün sizə bir daha minnətdarıq. Thank you very much for your participation and Mr. Dey. And I would like to bring clarity to the question you raised earlier. Why do we have this 8-corner star, not 5-corner star or a different number? It's because the 8-corner star is the symbol of our glorious national flag. And also this is also embedded into the logo of our T-Network, where we have these tips of 8 corners coming together and creating a unity. And at the end, I would like to end our conversation with a small, short story. So far, thank you very much for your presence and for your advice. It's a pleasure. I was just going to say we should thank our translator. I'm assuming that the translator was successful in his translation. And thank you also for the interviewer for your questions and for your presence here today. It's been a pleasure. I wish everybody, I don't know who's listening, who's looking, but I wish you all bon voyage, continued persistence in achieving the success that every student in every school deserves. Mən də öz adımdan bildirmək istəyirəm ki, doğrudan da mənim üçün də böyük bir şərəfdir ki, sizinlə burada iştirak etdim bugünkü görüşdə və eyni zamanda istəyirəm ki, təşəkkürümü bildirim tərcüməçimizə. Güman edirəm ki, tərcüməçi bu işin öhdəsindən gələ bildi və səsləndirilən fikirləri doğru düzgün tərcümə elədi. Eyni zamanda sizə təşəkkür etmək istəyirəm müsahibəni təşkil etdiyiniz üçün, sualları səsləndirdiyiniz üçün. Eləcə də bizim auditoriyamızda, mən bilmirəm bizi kimlər dinləyir hal-hazırda, istərdim ki, yəni onlara da uğurlar arzu edeyim, mütəmadi olaraq öz işlərində uğur qazansınlar və öz məktəblərini uğurla eləsinlər. Bəli, həqiqətən də tərcüməçimizə də təşəkkür edirik, çox sağ olsun. Bir gün və yekunda hekayəni səsləndirmək istəyirik. Bir gün ata 2 iti döyüşdürür. Bunu görən uşağı sual verir ki, itlərin rəngi niyə fərqlidir? Niyə biri ağ, biri qaradır? Atası cavab verir ki, biri şərdir, biri isə xeyir. Uşaq hansının qalib gələcəyi ilə maraqlanmağa başlayır. Bu zaman atası cavab verir ki, mən hansına yaxşı baxsam, hansını yaxşı bəsləsəm, o qalib gələcək. Bəlkə də əsas çağırışlardan biri elə bunun fərqinə varmaqdır. Elə deyilmi? Növbəti yeni çağırışlarda görüşənədir. And at the end, I would like to give you a summary of this short story that I earlier mentioned. One day, a father is basically having 2 dogs fight with each other, and the kid standing by asks the father, "Why do you have those 2 dogs fighting, and why is one of them is black and the other one is white?" And the father's answer is that one represents the good and the other represents the evil. And the question coming from the from the boy, from the kid, is which one is going to actually win this battle? And the father says that whichever is treated well by me will definitely win over the other. So that is the key message that I would like to leave us here, and to emphasize the importance of our willpower. Fully agree. Thank you so much. Pleasure. Thank you. Thank you. Thank you very much. Thank you.